Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Türkan Vəlizadə gözlənilməz halla qarşılaşıb. Sferaz xəbər verir ki, sənətçini Xəzər TV-də yayımlanan verilişdə anası pərt edib. Onunla mübahisə etdiyini deyən Türkan elə müsahibə vaxtı anasını yığıb, sevgisini etiraf edən müğənniyə anası "Əmən səni istəmirəmə" deyib dəstək asıb.